Əziz izləyicilər, Mingəçevir şəhərində Şəfa bağlarının yanında gözəl bir torpaq sahəsindən qarşınızdayıq. Torpağımız 21 sotdur. Amma 3 çıxarışı var və 7, 7, 7. Yəni ki, 7 sot satılır. 7 sot da ala bilərsiniz, ayrıca 7 sot da ala bilərsiniz və opşa ala bilərsiniz. Torpağımız Şəfa bağlarındadır. Yəni Şəfa bağları deyəndə bura RT gedir. Zəhmət olmasa ərazini belə çək. Əziz izləyicilərim, bu torpaq sahəsinin opşi 21 sotun qiyməti 17.000 manatdır. Təbii ki, endirim olacaq, amma 7 sotdan hesablananda, yəni 3 ayrı 7-7 satılanda qiymət